Görün, illər ərzində nə qədər insan qidasına daxil olubdur bu zəhərlər. Və dəfələrlə də biz də demişik ki, müxtəlif müəssisələr, yemlərdə olan problemlər insan orqanizminə keçə bilər. Alimlərimiz, mütəxəssislərimiz, müəssisə rəhbərləri gəliblər və bizi inandırıblar ki, bu mümkün deyil. Amma indi bax, bu normativlər də üzə çıxandan sonra məlum olur ki, indiyənə qədər heç bu yoxlanılmayıbdır. Və sizcə bax, bu ləngimənin səbəbi nədir? Yəni, bildiyimiz kimi Qida Təhlükəsizliyi Agentliyi yeni qurulmuş cavan bir qurumdur və Azərbaycanda da mövcud Sovet dönəmindən qalmış o qədər problemlər var idi ki, qida ilə bağlı, qoşular və s. Yəni, artıq mərhələli şəkildə Qida Təhlükəsizliyi Agentliyi çox həqiqətən təqdirə layiqdir ki, bu işləri görür. Mərhələli şəkildə artıq bu işlər gedir. Yəni, onun üçün deyə bilmərəm ki, gec oldu mu, tez oldu mu və s. Amma həqiqətən də çox təqdirə layiq bir haldır ki, bu məsələyə artıq qabardılıb, bu məsələ üzərində də dayanılıb və ona qarşı da mübarizə aparılır. Mən də bunu istərdim ki, belə olsun, inanmaq istəyirəm buna, amma Asif mən, bu bir reallıq var ki, itirilmiş illər var. Bu məsələnin bir tərəfi. Məsələnin ikinci bir tərəfi, iri müəssisələr, hər birinin özünün də bir laboratoriyası, bəzi hallarda hətta yaxşı mütəxəssisləri olan müəssisələr də var. Bunlar necə, bəs, bax, bu Avropa standartlarını bilə-bilə, hətta yerli standart yoxdursa, bu qaydalara əməl eləmək kimin belə bir niyyətləri yox idi mu? Belə deyək də, bu niyyətlər olub, çünki böyük müəssisələr olub ki, bunlar artıq bu preparatları, mən misal üçün hal-hazırda çalışdığım, indi reklam olar, bilmirəm, demək olar, demək olmaz. Artıq o müəssisədə 2020-ci ildən bu tərəfə koksidiyostatiklər əvəzinə bitki mənşəli koksidiyostatiklər istifadə olunurdu. Misal üçün, bu nə idi? Bu, sarımsaq ekstraktı idi, yovşan ekstraktı idi. Maya dəyəri çox baha başa gəlirdi. Maya dəyəri çox baha başa gəlirdi, amma istifadə edirdik.